2020-ci il mart ayının 5-də Prezident İlham Əliyevin sərəncamı ilə 31 yaşlı gənc Mir Həsən Seyidov Neftçalar rayon icra hakimiyyətinin, 41 yaşlı Nahid Bağırov isə İsmaili rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilir. Bu təyinatla əlaqədar İlham Əliyev Mir Həsən Seyidovla Nahid Bağırovu qəbul edir. Qəbulda maraqlı anlar yaşanır. Mir Həsən Seyidov subordinasiyanı gözləmədən prezidentin qarşısında oturmağa cəhd edir və icra başçısı təyin olunduğu gün şifahi şəkildə dövlət başçısı tərəfindən tənbih olunur. O icra başçısı kimi ilk və ciddi səhvini edir. Öncə kadrlara diqqət edək. Yaxınlaşın, əyləşin. Sən yaşı kiçiksən, sən orada otur. Heç şübhəsiz ki, prezidenti bu gənc oğlana etik qaydaları xatırlatması onun üçün siqnal olmalı idi. Mir Həsən Seyidov prezidentin sözlərini ciddi mesaj kimi qəbul etməli və məsuliyyətli fəaliyyət nümayiş etdirməli idi. Amma olmadı. Bir neçə gün əvvəl, aprelin 18-də prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Neftçalar rayonuna səfərləri çərçivəsində balıqçılıq təsərrüfatında yaradılan şəraitlə də tanış oldular. Birinci vitse prezident video çəkir. İcra başçısı isə balıqlar haqqında prezidentə məlumat verirdi. Mir Həsən Seyidov bir neçə dəqiqə ərzində iki səhv buraxır. Birincisi, albinos balığına alfinos deyir. Prezident onun bu səhvini düzəldir. İkincisi isə nərə sinifinə aid olmayan balığı nərə balığı kimi təqdim edir. Onun bu səhvi də prezident tərəfindən düzəldilir. Kadrlara diqqət edək. Albinos. Nərə cinsli növlər gökər balığı. Necə? Nərə cinsli balığımız var. Bu? Nərə cinsli budur. Bu yoksa nərə cinsliden değil. Düzdür. Deyə bilərsiniz ki, insan səhv edə bilər. Elə Mir Həsən Seyidovun özü də balıqçı deyil ki, bütün balıq növlərini tanısın. Amma söhbət ondan gedir ki, bu adam prezidentlə görüşə hazırlaşmayıb. Yəqin ki, o özü öncə balıqçılıq təsərrüfatında olub və oradakı şəraitlə tanış olub. Balıqlarla bağlı məlumatlar toplayıb. Necə olur ki, 10 milyonluq bir ölkəni idarə edən prezident bütün balıq növlərini tanıyır, amma balıqçılıq təsərrüfatının geniş yer aldığı Neftçalar rayonunda icra başçısı heç bir balığı tanımır. O bilirdi ki, prezidentə hansı istiqamətdə məruzələr edəcək və balıqlar haqqında da məlumatlar verməli olacaq. Deməli, məsuliyyətsizlik edib hazırlaşmayıb. Ümumiyyətlə, Mir Həsən Seyidov ölkədə fəaliyyəti ziddiyyət doğuran və daha çox müzakirə olunan icra başçılarından biridir. O, yeni icra başçı təyin olunan zaman Bakıda bahalı avtomobilini piyadalar üçün nəzərdə tutulan səkinin üzərində saxlamışdı və ictimaiyyət tərəfindən ciddi təpki ilə üzləşmişdi. Əldə etdiyimiz məlumatlardan aydın olur ki, bu adam Neftçalada heç bir iş görmür. Hətta rayonun polis rəisinin qorxusundan şəhərə belə çıxa bilmir. Hadisələr göstərir ki, Mir Həsən Seyidov icra başçısı vəzifəsinə layiq deyil. Onun irəli gənclər hərəkatında sədr olduğu zaman təşkilatı tənəzzülə doğru aparması göstərirdi ki, bundan sonra da ona göstərilən etimadı doğrultmayacaq. Hər halda onun icra başçısı vəzifəsinə təyinatı üçün təqdimatını verənlər səhvlərini tezliklə düzəltsələr daha yaxşı olar. Çünki Mir Həsən Seyidovun daha böyük səhvlər edəcəyi artıq göz qabağındadır. Samir Feyrizov, Post TV.